24 Mart'da, əsəb etməmə, sənə qərarını dedim, Pirqulu yolundayam. Baxın, 24 Mart'da yazır, hazırsan, xayiş edirəm yazma. Hazırsan sən, əsəb etmə, mən sənə qərarımı dedim, Pirqulu yolundayam. Yazma, hazırsan sən, yox da yox, gəlmə, başımı xarab eləmə, hazırsan deyirəm. Bura bak, qaçırmağa gedirdi onu. Mikrofonu götür. Sizin ondan xəbəriniz var. Pirquluya getməsindən. Bəs deyirsən Pirquluya getməyib, bu deyir ki mən Pirqulu yolundayam. Getməyib. Ya xoş gedəm xanım, o uşaq heç ara getməyib. Bəs ay xanım, bunu yazan mən deyiləm, sizin oğlunuzdur. Yazılıbsa da vallahi o uşaq heç ara getməyib. Ayın 24-də axşam harda olub xanım? Ayın 24-də xatırlayırsan, həmin gün axşam harda olub? 24-də harda olub? 24-də harda olub? Uşaq evdə olub. Uşaq evdə olur. Ayın 24-dü, 21-53-də evdə olur. Çünki o uşaq Pirqulu nəsə gedə bilir, heyvanda olur, gündüz, axşam da evdə olur. Məhəddin, bir dənə xatırla. 24-dü, 21-53-də, mart ayında bu adam, bir xatırla da martın sonları, nə vaxtsa zəng eləmirsən deyib evdə yoxdur. Belə bir şey olub. Qalmış gecə heyvanda olurlar. Saat 10-da heyvan gətirirlər. Hamı bilir 21-53-də heyvanda olurlar. Ana deyir ki, gündüz heyvanda olub, 21-53-də də evində olub. 21-53-də Pirqulu yoluna gedirlər. Yanındaydınız onun evdə olanda. 21-53-də Pirqulu yoluna gedir atasının anasının yanında. Gedib də, yəqin gedibdir deyib. Qıza yazıb, onu, mənə yox. Baxın, bircə dəqiqə xayiş edirəm. 21 hazırsan deyirəm. Qız, deməli, görürsünüz orada işarələri, sənliyəm mən, bağışla məni, sənə verdiyim sözləri tuta bilmədin. Çıxırsan indi, yazma xayiş edirəm, zarafat eləmirəm, gəlirsən ya hə, ya yox, bu sondur. Sil nömrəmi yazıb, ora çatmaq sonuncu dəfə yazacam sənə, sonra nə olacaq, olacaq, məni eləmədiyim hər şeyi edəcəm, hər şey əladır, həqiqətən deyirəm, narahat olma, bir dəqiqə yığ məni, yığmıram, əl çək. Yığma, hazır ol, bu şəkil nə əsəb edirsən, əl çək yazma da, mən sənə sözümü dedim, tez ol, gözləyirəm səni, gəl də, gəl, gəl, mənə də asan deyil, belə olmalıdır. Bitti hər şey, istəmir də, heç kəs məni belə həyat istəmirdim, xayiş edirəm, yazma. Yəni, burada qızı rəsmən şantaj eləyib. Bəli. Rəsmən məcbur eləyibdir bu. Amma o gün o uşaq getməyib heç ara. Necə? O uşaq heç ara getməyib. Getməyibsə də yalandan yazıb. Ola bilsin getməyib, yalandan yazıb. Ola bilər, amma getməyib uşaq. Çünki o uşaq o gün heyvanda olub. Sanki yoldayam, gələcəm. Heyvanda olub o uşaq. Axşam haradasa ən azından saat 6-ya işləmiş, 6-da gəlir. 6-dan sonra ora kimlə gəlir? Oğlun qızı şantaj edib. Hanı, verin onu efirə. Özüm atım maşının altına, rədd olum, gedim, niyə? Bunlarım sıçan da. Rahatladın hə, niyə belə etdin? Sənin heç bir haqqın yox idi belə etməyə, səndən gözləməzdim, məni belə cəzalandırdın. Sənə nəyi, mənə bunu etdin, mənə dedin ki, eləməyəcəm, sənin fikrin məni biabr etmək idi, hə? Çox heyf, səni yaxşı tanımamışam, axırıncı dəfə olsun. Başa düşdün, uzaq ol məndən, onsuz bugün elədiyini elədin, sənin sayəndə mənim üçün bugün qəşəng oldu. Çox heyf, sənə inanmışdım, mən sənə bunu necə edə bilin axı? Demək ki, yaxşı tanımamışam, bundan sonra məni narahat eləmə. Demək ki, buna yalan demək olmaz ki sənə, nədir bu, bu eyni? Səncə. Arxası var bunun? Yazıb, mən başqa bir yazışma da paylaşa bilərəm. Aşkım, 8 Mart'da nə alacaqsan mənə? Bunu paylaşıb, hə o? Bab, TikTok'da, bax. Görsünüz, getməlidir, nədir? 7-si rayona gedəcəm, babam rəhmətə getməlidir. Getməlidir. Gic, getməlidir nədir? Sipariş ilə, deyil mi? Zarafatçıl oğlanı, bari yəsən. Babam rəhmətə getsin. Qızla yazışdığında TikTok'da paylaşırsın. 8 Mart. Çox zarafatçıl oğlan olub. Babam rəhmətə getsə, sənə hədiyə almayacaq. Ona görə getməyəcəm. Yəni, şantaj eləyib də rəsmən.